Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağa və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Respublikasında 29 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Bir nəfər isə bu səbəbdən dünyasını dəyişib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda 2020-ci il martın 12-sində Türkiyədən qayıtmış 1961-ci il təvəllüdlü Azərbaycan Respublikasının vətəndaşının yüksək bədən hərarəti və nəfəs darlığı ilə xüsusi rejimli xəstəxanaya daxil olduğu bildirilib. Müayinə zamanı isə onda xroniki bronxit olduğu müəyyən edilib. Pasientdən koronavirus üçün götürülən analizin nümunələri isə müsbət çıxıb. Xəstənin vəziyyətinin stabilləşdirilməsi ilə bağlı həyata keçirilən reanimasiya tədbirləri nəticə verməyib. Hazırda isə onun ailə üzvləri və ünsiyyətdə olduğu digər şəxslər müəyyən edilir və karantinə götürülür. Hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən 104 nəfər aktiv koronavirus xəstəsinin həkim nəzarəti altında olduğu qeyd olunub. Onlardan 5 nəfərin vəziyyəti ağır, 9 nəfərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti isə stabil olaraq qalır. Operativ qərargahdan verilən məlumatda həmin şəxslərin müalicəsi ilə bağlı zəruri tədbirlərin davam etdirildiyi, eyni zamanda koronavirus infeksiyasına yoluxmuş 5 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicə olunub sağalaraq evə buraxıldığı bildirilib. 9 və 11-ci sinif şagirdlərinə şad xəbər. Belə ki, Dövlət İmtahan Mərkəzinin bu il keçirdiyi bütün növ imtahanlarda tədris olunmayan mövzulardan suallar tərtib olunmayacaq. Təhsil eksperti Kamran Əsadov 3 martdan etibarən 9-cu və 11-ci sinif şagirdlərinin keçməli olduğu, amma keçə bilmədiyi mövzulardan imtahanlarda test tapşırığı salınmayacağını bildirib. Ancaq 11-ci sinif şagirdlərinin 3 martdan sonra keçməli olduğu bir çox mövzuları 9-cu sinifdə oxuyan zaman keçdikləri üçün həmin mövzuları 11-ci sinif dərsliklərindən yox, 9-cu sinif dərsliklərindən oxuyub öyrənmələrini qeyd edib. Sonda isə ekspert hətta tədris bərpa olunduqdan sonra da bu mövzular keçirilsə belə, onlardan test tapşırığının təqdim olunmayacağını vurğulayıb. Azərbaycanın Fransadakı diasporunun rəhbəri koronavirusa yoluxdu. Azərbaycanın Fransadakı diasporunun rəhbərlərindən biri Paris Azərbaycan evinin rəhbəri, Fransada Azərbaycanın Dostları Assosiasiyasının baş katibi Mirvari Fətəliyeva koronavirusa yoluxub. Mirvari Fətəliyeva özündə bir neçə gün əvvəl halsızlıq və mədə ağrısı hiss etdiyini bildirib. Bundan sonra Mirvari Fətəliyeva həyat yoldaşının baş həkim işlədiyi Paris ətrafındakı xəstəxanada test verib. Onun verdiyi testin nəticəsi isə müsbət çıxıb. Hazırda Mirvari Fətəliyevada yalnız təngi nəfəslik müşahidə edilir. Hərarəti yüksək dərəcədə olmadığı həm yerlimizin səhhəti normal olduğu və özünü yaxşı hiss etdiyi bildirilib. Qeyd edək ki, Fransa Avropadan İtaliya, İspaniya və Almaniyadan sonra ən çox koronavirusun yayıldığı ölkədir. Son məlumata görə bu ölkədə 25.233 insanda koronavirus aşkarlanıb. Bunlardan 3.900-ü sağalıb, 1.331 nəfər isə dünyasını dəyişib. Xalq artisti Fərhad Bədəlbəylinin qızı və kürəkəni karantinə yerləşdirildi. Bakı Musiqi Akademiyasının rektoru xalq artisti Fərhad Bədəlbəyli indiki durumun olduqca təhlükəli və faciə vəziyyətdə olduğunu, insanların başa düşmədiklərini, küçədə bayırda gəzdiklərini və hansı bəla ilə üz-üzə qaldıqlarını hələ dərk etmədiklərini qeyd edib. Fərhad Bədəlbəyli Amerika Birləşmiş Ştatlarından qayıdan qızı və kürəkəninin hazırda karantində olduğunu vurğulayıb. Mən onların karantinə alınmaları üçün heç bir şey etmədim. Qoy nə qədər lazımdır karantində otursunlar. Burada tanış, hörmət filan keçmir. Nə lazımdır, o da olmalıdır. Başqa cür ola bilməz deyə xalq artisti vurğulayıb. Fərhad Bədəlbəyli koronavirus pandemiyası ilə mübarizənin müharibəyə bənzədiyini də bildirib. Rektor həmçinin koronavirusla mübarizə çərçivəsində Bakı Musiqi Akademiyasının hazırladığı layihə barədə də məlumat verib. Fərhad Bədəlbəyli akademiyanın tələbələrinin, müəllimlərin, məzunlarının, aspirantların evdən bir musiqi parçası ifa etdiklərini və bu musiqi parçalarının Bakı Musiqi Akademiyasının saytında yerləşdirildiyini diqqətə çatdırıb və bu musiqi parçalarının Bakı Musiqi Akademiyasının saytında yerləşdirildiyini diqqətə çatdırdı. İnsanlara musiqi hədiyyə edərək kömək etməyə çalışdıqlarını bildirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.